Naxçıvandakı hərbi hissələrdən Azərbaycanın digər bölgələrinə dəyişilmək istəyən hərbiçilər təzyiqlə özləşdiklərini deyirlər. Fikrindən daşınmayan hərbiçilər isə həbsə və yaxud psixoloji dispanserə göndərilməklə hədələnirlər. Yenavaz.com xəbər verir ki, bu barədə gündəlik Naxçıvanın yaydığı məlumatda deyilir. Naxçıvandakı ən sayılı hərbi hissədə xidmət etmiş zabit Şamxal Əliyev bildirir ki, xidmət yerini dəyişmək fikrinə düşdüyü üçün o da təhdid və təzyiqlərə məruz qalıb. Geri çəkilmədiyi də isə hərbi xidmət keçmə əsasnaməsinin xidməti uyğunsuzluğa görə bəndinə əsasən 1 il öncə ordudan məcburi tərxis olunub. Stat: Mən Naxçıvan Əlahiddə Ümumqoşun ordusunda 10 il xidmət etdikdən sonra Azərbaycanın başqa bölgələrinə xidmət etmək üçün müraciət etdim. Qanunla 6 il xidmətdən sonra belə müraciət etmək olar. Raportda yazmışdım ki, Naxçıvanda 10 il xidmət etdiyimə görə başqa yerə rotasiya etsinlər. Məqsədim xidmətimi Azərbaycanın digər bölgələrində, məsələn Kəlbəcərdə, Şuşada, Füzulidə davam etdirmək idi. Başqa yerə göndərmədilər, əksinə mənim qara günlərim başladı. Statın sonu. Şikayətçi deyib ki, bundan sonra hərbi hissə komandiri tərəfindən ona qarşı mənəvi və psixoloji baskılar başlayıb. O hüququnu qorumaq üçün məhkəmə müraciət etdiyini bildirir. Stat: Məhkəmə də mənim əleyhimə qərar çıxardı. Hakim dedi ki, Naxçıvandakı hərbi hissələrdə yalnız Əlahiddə Ümumqoşun ordunun komandiri general polkovnik Kərəm Mustafayevin dediyi ola bilər. Daha sonra məni dəlixanaya salacaqları ilə hədələdilər. Geri çəkilmədiyimi görüb məni məcburi ordu sıralarından tərxis etdilər.